30 oktyabr 2020-ci il Vətən müharibəsinin 34-cü günündə ordumuz Cəbrayıl rayonunun Xudavirdili, Qurbantəpə, Şahbələdili, Xubiyarlı, Zəngilan rayonunun Aladin, Vejnəli, Qubadlı rayonunun Kavdadıq, Məmər, Mollalı kəndlərini işğaldan azad etdi. Bunu ilk olaraq Prezident Ali Başkomandan İlham Əliyev özünün Twitter səhifəsində paylaşdı. Müdafiə Nazirliyi cəbhənin müxtəlif istiqamətlərində işğalçı ordunun xeyli sayda canlı qüvvəsi, texnikasının sıradan çıxarılması ilə bağlı məlumatı yaydı. Bərdəni atəşə tutan Ermənistan silahlı qüvvələrinə məxsus bir Smerç yayılım atəşli reaktiv sistemi, Bərdə və Tərtər şəhərlərinə atəş açan düşmənin iki Smerç sistemi, bir ədəd olsa Zenit raket kompleksi bölmələrimiz tərəfindən məhv edilib. İşğaldan azad edilmiş Cəbrayıl və Zəngilan rayonları ərazisindəki sərhəd zastavaları üzərində Azərbaycanın dövlət bayrağı ucaldıldı və bu zastavaların xidməti döyüş fəaliyyətinə başladığı ilan edildi.